Salam əzizləyicilər, mən növbəti kürə kompleksini təqdim eləmək istəyirəm. Kürə kompleksimiz 80'ın 1 metr, 80'ın 1 metr. İki eyni materiallardan tikilir. Baxa bilərsiniz. Qapı o da davamlı qapı, renk boya ilə boyanıb, izolya çaldı. Qapının üstündə istilik cihazı var, havalandırma sistemi var. Göz, həmişə kimi qazmankamızı qoymuş. Bu materialları biz sarayda yerləşən Sənan qardaşımızdan almışam. Sıfırdan ondan almışam materialları. Allah canı sağ eləsin. Bugünkü kürəmiz sırf klasik üslubundadır. Qazeydin, müştərinin zövqünə uyğundur. Hələlik bu qədər, sağ olun, gələn görüşərimizə qədər.